İstisna deyil ki, bugün Birleşmiş Ştatlar Prezidenti indiyə qədər olan ənənəni pozaraq hansısa mifoloji soyqırımı ifadəsini işlətsin. Bu fikir Joe Biden'ın Amerikadakı erməni diaspora ilə mövcud olan sıx əlaqələrindən qaynaqlanır. Hələ 1993-cü ildə Azərbaycana qarşı 907-ci düzəlişin qəbulunda da Biden'ın müstəsna xidmətləri olub. Bunu Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin üzvü Asim Mollazadə deyir. Bu mənə də gəlir ki, səhv qərar olacaq və əslində bunun fəsadları ilk növbədə Amerika Birləşmiş Ştatlarının özü üçün olacaq. Birinci, Amerika öz müttəfiqlərinin, dostlarının inamını itirəcək. İkincisi, Amerikanın milli təhlükəsizlik istiqamətində öz etibarlı tərəfdaşı və müttəfiqinə qarşı belə hərəkətlər çox Amerikanın milli təhlükəsizlik sistemində və Amerika ilə birgə əməkdaşlığa hər zaman bu istiqamətdə yaxın olan Türkiyə qarşı haqsızlıq Türkiyə-Amerika münasibətlərinə xələl gətirəcək və Amerikanın milli təhlükəsizlik sisteminə çox mühüm bölgədə mənə elə gəlir ki, bunun bir zərbəsi olacaq. Amerika Birləşmiş Ştatlarının Türkiyənin ərazisində çox böyük İncirlikdə hərbi bazası var və bu artıq hərbi bazaya da Amerika Birləşmiş Ştatlarının prezidenti tərəfindən vurulan bir zərbədir. İndi münasibətləri pozarlarsa, bu bazanın Türkiyənin ərazisində mövcudluğu da suallar doğura bilər. Millət vəkili deyir ki, Bidenin işlədəcəyi ehtimal olunan soyqırım ifadəsinin əslində heç bir hüquqi əhəmiyyəti yoxdur. Bu yanlış qərar yalnız Birləşmiş Ştatlarda yaşayan erməni diasporunun könlünü xoş edə və Ermənistanın iştirakçısı olduğu terror və hərbi əməliyyatlara ruh verə bilər. Həmçinin bölgədə hansısa münaqişələri yenidən canlandırmağa xidmət edə bilər. Və mən gözləyirəm ki, bunun ardınca belə bir hansısa ifadələr Biden istifadə edirsə, mütləq Ermənistanı mina xəritələri ilə bağlı, Zəngəzur koridorunun açılmağı ilə bağlı açıq təzyiqlər göstərməlidir. Əks halda Amerika Birləşmiş Ştatları demək olar ki, öz siyasətində çox ciddi xətalara yol verəcək və bu xətaların fəsadları da Amerika Birləşmiş Ştatlarına heç bir xeyir gətirməyəcək. O vaxtında Trump deyirdi, Make America Great Again, yenidən Amerikanı biz güclü etməliyik. Burada isə Make America Weak Again, yəni Amerikanı zəiflətmək ifadəsi ilə mən qiymətləndirərdim Bidenin belə qərarını. Lakin o hadisə nə Türkiyəni, nə Azərbaycanı zəiflədə bilməz. Bir şeyi mən xüsusi qeyd etmək istərdim ki, Türkiyənin həyata keçirdiyi siyasət, Türkiyəni gücləndirməyi, Türkiyənin silahlı qüvvələrini gücləndirməyi, Türkiyənin sənayesini gücləndirərək artıq hərbi sənayedə çox böyük inkişafa nail olmaq. Bu istiqamətdə Azərbaycan da düzgün yoldadır. Biz bölgənin ən böyük, ən güclü silahlı qüvvələrinə malikik və bu istiqamətdə Azərbaycan təbii ki, öz işlərini davam etdirəcək və Ermənistan hansısa revanş barəsində düşünəcəksə, üç tərəfli sazişin icrasını həyata keçirməyəcəksə, deməli Ermənistan dəmir yumruğu çox ciddi hiss edici öz üzərində. Xatırladaq ki, bugün Birləşmiş Ştatlar Prezidenti Joe Biden dırnaqarası erməni soyqırımı ilə bağlı müraciət səsləndirəcək. Bir çox politoloqlar onun çıxışında soyqırımı ifadəsini işlədəcəyini ehtimal edirlər.